AFF-ın video formatda növbəti konfransı keçirilib. İcrası giriş sözü ilə açan qurumun prezidenti Rövənə Qabdullayev bildirib ki, pandemiya ilə bağlı 2020-ci il çətin və bəlkə də uğursuz adlandırmaq olardı, amma assosiasiya rəhbəri ötən ilin bizim üçün hər zaman zəfər ili kimi xatırlanacağını deyib. Azərbaycan Respublikasının prezidenti, Ailə başkomandan İlham Əliyevin rəhbərliyi ilə müzəffər ordumuz 30 ilə yaxındır. İşğal altında olan torpaqlarımızı düşmən taptağından azad etdi. Böyük qələbə münasibəti ilə hər birinizi təbrik edirəm. Vətən müharibəsində AFFA-nın qeydiyyat sistemində olan Azərbaycan futbol ailəsinin 191 nəfər üzvü də şəhidlik zirvəsini ucalıb. Allah bütün şəhidlərimizə rəhmət eləsin." deyə AFFA prezidenti bildirib. Daha sonra AFFA-nın icraçı vitse prezidenti Elxan Məmmədov ötən il assosiasiya tərəfindən həyata keçirilmiş tədbirlər barədə hesabat xarakterli çıxış edib. Ardınca hesabat video çarxı nümayiş olunub. Konfrans başa çatdıqdan sonra icra komitəsinin iclası keçirilib. Aparılmış müzakirələrdən sonra bir neçə qərar qəbul edilib. Mövsüm ərzində fərqlənən hakimlərə təqdim olunması üçün Tofiq Bəhrəmov mükafatı təsis edilib. Koronavirus pandemiyası və vətən müharibəsi dövründə müxtəlif tibb müəssisələrində fəaliyyət göstərmiş Azərbaycan milli komandalarının həkimlərinə AFFA-nın icra komitəsi tərəfindən təşəkkür elanı olunub. Onlardan İlahə İbrahimova, koronavirusla mübarizə sahəsində, Natiq Süleymanov isə vətən müharibəsində fəaliyyət göstərib.